Əməkdar artist Elza Seyid Cahanla müğənni Roza Zərgərli arasında qalmaqal daha da böyüyüb. Axşam Az xəbər verir ki, Seyid Cahanın tənqidlərindən sonra Zərgərli ATV Magazin onlarla açıqlamasında ifaçını hədələyib. Müğənninin Rozanın əməliyyatlarına söz atması ona özündən çıxarıb, sənə haqq vermişəm, haramsa müzakirə edəsən. Sənin əlində sübutun var ki, plastik əməliyyat etdirib haramsa dartırmışam. Səni məhkəməyə verəcəm. Haramdasa plastik əməliyyatla ortaya gələn nəyisə sübut et, borcun olan 5000-i keçəcəm, üstündə də 10000 verəcəm. Hansı yaradıcılıqdan danışırsan, yerindən duranda oxuyub bəstəkar olur sənətçi Seyid Cahanın onun Sibir Çiçəyi kitabını Zibil Çiçəyi adlandırmasına isə belə reaksiya verib. Bir əsərə Zibil Çiçəyi deyən əməkdar artistin ağzını öz qələmi ilə tikmək lazımdır. Sibir Çiçəyinin təqdimatına gəlməsəydin heç nə itirməyəcəydim. Orada xalq artistləri, dəyərli insanlar var idi. Məni gözün götürmürsə bil sənin üçün İlhamə Quliyeva deyiləm. Səninlə böləsi kişim yoxdur. Elə etmə açıb danışım. Məhkəməyə gedib təzminat ödəmək istəmirsənsə sus.